Selamünaleyküm. Aleykümselam. Eziyet değilse kardeş, maşınınız hakkında bize malumat verin. Evet, evet. Maşın 1.98'di, 1.8 motordu, ideal maşındı. 13.200'de değil. Ne vaktan sizdedi maşın? Maşın artık 3-4 aydır. Alver maşındı mı yoksa öz maşındı mı? Yok, öz maşındı. Bu sözümüz için almıştık, motor zayıflığına göre biz satırı 2-4 alıyoruz. Yani motor 1.8'di maşallah. Benzin motoru da bunlar. Var benzin 1.8'di. Kondisyonerdi. Her şey var. İstilik İdeal sistemdi. Her bir şey var. Sidene kızırısı var. Her bir şey var. İdeal maşın. Kollu full maşın. Hangi rayonda işletirsiniz? Ağcabed'de rayonunda. Ağcabed'de. Yani almak isteyen olarsa Ağcabed'e yakınlaşıp bakabilir. Her problem de. Kıymet neçə deyirsiniz? 13.200. 13.200. Yani alan olsa razılaşabilir. Ne kadar indiriminiz var? Yani tahmini verərik. İzləyicilər nömrənizi görür, yəni deyirəm ki, bəli, onlar bilsin ki, bu qiymət üçün sizi narahat eləsinlər. 13.000-ə verəcəyik. 13.000 manata verəsin. Maşınınızda olan problemləri də deyin də bizə. Heç bir problem yoxdur qardaşım. Aparsan hər problemlə 1000 manat verir. Problem deyirsə çıxmayacaq. Buyur. Verim sizə adam. Allah xeyir versin. İnşallah bu günlərimi elə satarsınız. İnşallah, inşallah. Çox sağ olun. ...99... ...12 yarıma da deyirik kardeş. İli 99, 12.000 manata da deyirsin. Bəli, bəli. Alan olsa düzəlişiz verəcəyik. Yan aşağı yeriniz var deyir. Hə. Nə vaxtdan işlədirsiniz maşını? 9 ildir. 9 ildir sizdədir maşın. Bəli. Onda maşınınızın nə xərc var, nə dərdi var, nələri tez-tez xarab olur? Güngül var, belə çöldən çölə kraskol aldım. Vəssalam. Mühərrikdir, karupkadır, yani bunlar necədir? Gözəldir. Ehtiyac yoxdur ki, nəsə düzəltdirməyə? Yox, yox. Sizdə olan vaxtlarda nə qədər buna xərc çəkmişsiniz, nələrini düzəltdirmişsiniz? Heç nə. Belə alandan sürürsün? Hə, ölüm yatırmışsın. Hansı rayonun ərazisində işlədirsiniz? Bakı Ağcabədi. Bakı Ağcabədi? Bəli. Yəni almaq istəyən olarsa sizlə əlaqə saxlasın? Bəli. Bakıya mı gəlsin, yoxsa Ağcabədiyə mi? Hara desin, gələ bilərəm. Allah xeyir versin. Arzumuz budur ki, bugün satasınız. Sağ ol, qardaş, sağ ol. Salamun aleyküm, qardaş. Salam, qardaş, sağ ol. Əziyyət deyilsən, maşınınız haqqında bizə məlumat verin. Maşın, qardaş, motor 2-dir, ili 97-dir. Benzindir, Japonkadır, heç bir problem yox. Qiymət deyir ki, 12.500. Deyirəm. 12.500 manatı deyirsin? Belə real alıcı olsa, 300-500 yenmək olar. Nə vaxtdan maşın sizdədir? Bir il. Alıb satan deyirsin ki? Yox, yox. Ustayam, usta maşınıdır. İzləyicilərimizin çoxu deyir ki, alverçidirlər Bərdə bazarında hamısı. Yox, yox, özüm ağza bəlliyəm. Yəni tanıyanlar üçün sizi bilir ki, alverçi deyirsin. Klientlər görür. Yəni bilirlər ki, alverçi deyirsiniz də? Yox, tanışlar, hə, laf yaxşı. Neçə ildir? Bir ildir sizdədir. İki motordur. Benzin motordur? Benzin, benzin. Kondisioner, peç necə işləyir? Var, hamısı normal, hamısı yaxşı işləyir. Yaxşı işləyir. Maşınızın nə problemləri var? Onlar da bizə deyir. Allah problemi etsin. Usta maşında, nə problem olmalıdır? Hə, maşın ustasısı. Hə, hə. Hə, laf yaxşı. Yaxşıdır. Mühərrikin iki olmasının hansı xeyir var, hansı zəif cəhətləri var? Usta. İki motora tələbat çoxdur, yanacaq az istifadə edir ona görə. Yanacaq nə qədər? Təksi motor sığortası fərq edir. Baxı sürüşə də şəhər arası 10-11, trasa 7-8. Son qiymətiniz nə olur? Yəni izləyicilər hazırda nömrəniz görür. Son qiymətim 12.000. 12.000 sondur deməli. Allah xeyir versin. Sağ ol. İnşallah bugün satar. İnşallah. Sağ ol. Salamun aleyküm. Aleyküm salam. Qardaş, əziyyət deyilsə maşının haqqında bizə məlumat verin. Maşın 98-in maşınıdır. Maşının tam ideal maşındır. Yəni bir dənə problemi yoxdur. Təkərindən belə təzədir. 1.8 motordur, eleqansdır. Heç bir problem də yoxdur. Qiymət də 12.500 manat. 2.500? 12.500. 12.500 manat.
Yəqin ki qiymətdə razılaşmaq olar da. Sizinlə əlaqə saxlasalar. Maşın nə vaxtdan sizdədir? Elə sifətə gələndən, elə Almaniyadan gələndən bizdə. Neçə ildir də? İli nə qədərdir? 10 il olar. 10 il olar maşın sizdə. Bax yaxşı. Maşınızda olan xərclərin də deyin də, nələri düzəlməlidir hazırda? Heç bir xərc yoxdur maşın. 30 sür. Biləmi? Hə, 1 motor. Benzin mühərrikdir, kondisioner peç necədir? Kondisioner zədə hamısı işləyir. Hansı rayonda da işlədirsiniz? Azərbaycan. Almaq istəyən olarsa Ağcabədiyə yaxınlaşsın, bütün maşından baxın. Allah xeyir versin. İnşallah bu gün satarsınız. İnşallah. Yeni neçə qardaş mı? 98. Nasıl edirsən? 12.500 maddə. Salam aleyküm. Aleyküm kardeş. Kardeş özür dilerim. Maşınız hakkında bize məlumat ver. He, bak Zavaskoy maşında eksportun 06'dır, Heçel 6'dır, motor 06'dır. Yani seçim maşında 30 sürdür. He, 3600'a deyirəm. Yani biraz da aşağı yukarı yeri var. Mühərrikdir, yani ötürücü kutudur, karabukadır. Onlar problem necədir yok. Yani? Seçim öndür. Bir tane yüngül bari, aslında dipində düzlü ses var. Yani qalan problem yoktur. Tiperde cüzdü ses var? He, cüzdü. Her an dokunan kimi hamısı noldan yığılıb, səh kimi. Gördüğünüz gibi Zabaskoy maşındır, eksportlu maşındır. Ne vaxtdan sizdədir maşın? Var, harısa onlarda biz 7 ildir sizdədir. Hansı rayonda işlədiniz? Aksu'da. Aksu rayonda. 78'de qalaydı. Aksu'da öz adımızda, öz 06 ilə də seyrəsi. Yani bunu... Xərcləri nə qədərdir bu maşınınızın? Bu xərclərin heç nə, elə bir yüngül barı, elə bu xırda para deyib baba. Bunlar nə olar? Kosmetika işləri var. Kosmetika 200 manat. 200 manat. Qiymət neçə deyirsiniz? Qiymət 3-6-ya deyirəm yəni. Aşağı yeri var. 300 manat. Hə. 3-ə vermək olar mı? Yox, 3-ə yox. Yəni 34-ə belə də. 3400 manatı vermək. 3400 manat. Da sonudur. Əlavə Allah xeyir versin. Əlavə nömrələri. Hə, əlaqə nömrəsini hazırda görürsüz. 55. Salam əleyküm qardaş. Salam. Əziyyət deyilsən, maşınız haqqında bizə məlumat verin. Opel'in hansı modeldir bu? Qardaş, Opel Astra H'dir, 1.4 benzin. Maşın 2006-cı ilindir. 10.500-ə deyirik. Həm də sizin maşın mexanikadır? Bəli, bəli, mexanikadır. Nələr var maşınınızın? Maşında kondisioner işləkdir, avtopilot var, işıq sensoru, yağış sensoru. Yəni, hər şey qaydasındadır. Motor da salamatdır. Yəni, problemi yox. 4 aydır maşın gəlib. Almanya'dan. 4 aydır gəlib? 4 aydır gəlib, bəli. Sizdə olub elə dik gələndə? Bəli, birinci yəs özüm olmuşam. Siz özünüz gətirib satırsınız? Xeyr, xeyr, alıcı deyil. Özünüz üçün gətirdiniz? Hansı zəif cəhətindən xoşunuz gəlmədi ki, tez satası oldunuz? Yox, əzizim, heç bir zəif cəhəti yoxdur. Yəni, normal maşındır. Həm rahatçılığı da deyim, ailə üçün qəşəng maşındır. Sadəcə olaraq müəyyən səbəblərə görə satmaq qərarına gəldim. Hansı rayondasınız? Mingəçevir. Almaq istəyən olarsa sizinlə əlaqə saxlayıb Mingəçevirə gəlib maşınıza baxa bilərmi? Bəli, bəli, bəli. Lap yaxşı. Qiymətiniz son nə olar yəni? İzləyicilərimiz onun üçün sizi narahat eləsin. Son qiymət 10.200. 10.200. 10.200 bəli. Bütöy 10.000-dən danışmaq olar mı? Yəni zəng vursun olar mı? 10.000-dən belə danışmaq olar ki, bunun alan adam aformut söhbəti var da. Yəni mən Davinusdan vermək fikrim yoxdur. Aformut. Hə, istəyirsiniz öz adına keçsin. Öz adına keçsin, hə, bəli. Öz adına keçsin, 10.000-də versin, hə, götürsün. Allah xeyir versin. Çox sağ ol. Zavaskoy maşını, bir dənə çöldən sonra bunun kaskası dəyişdir. Bir dənə də detal dəyişməyir. 83-ün də maşınız. Yəni, bunun bir dənə problemi yoxdur. Nə qoy, zavod nə qoy, hamısı özünə keçir. Yəni, başqa heç bir şey buna əlavə olunmuyor. Motor da özünündür, bütün detalların hamısı özünündür. Bir dənə kraska çöldən sonra buna kraska vurur. Yəni burdan mühərrik nə olmuş mühərrik idi mi? Yox, üstündə gələn bunlarda 83-də gələndə 011 motorla gəlir bunlar. Blomu da öz blomu, öz motoru üstündə gələn həmin motordur, açılmayıb motoru. Hə, yəni öz motorudur. Öz motorla da açılmayıb öz motoru. Ötürücü qutu da özünəkdir. Yox, bunda karobka ilə bir dənə defil dəyişilib. Karobka 5 qoyulub, defil də təzə qoyulub. Amma ondan qalan bütün görünən nə var hamısı özünəkdir. Dəyişilib. Nə vaxtdan sizdədir maşın? Vaxtı bu il yarımdır məndə. Və siz necə əmin ola bilərsiniz ki, detallarını dəyişdirmiyor? Bu maşın Gəncə maşını olub. Bu rəisin mavinin maşını olub. Dəmir yolu rəisin mavinin maşını olub. Maşın 20 il sürülmüyor, yatıb maşın qarajda.
Mən 7050 ilə aldım. Bunu Göyçay bazarından aldım. Çarşıda bazarda. İntiyatmış indi qismət. Sata bilsəyə satacaq, sata məsələ sürəcəm də özüm. Çürüyən hissələri var idi mi? Heç bir şey yox. Bir çürük deyiləsində bir şey yox. Nə qoyub hamısı? Bir dənə çürük mündə də ola bilməz. Yəni başımla da cavab deyirəm. Aparsın, Lüboy ustanın yanına hara bir aparır aparsın, yoxlada bilər. Maçdan baxmaq istəyən hansı rayona yaxınlaşsın? Beyləqan rayonu. Çox gözəl. Qiymət nədir? Qiymət mən 6200 qoydum. Neçə? 6200 manat. 6200 manat qiymətdir. Yəni real alıcı ilə neçə ilə razılaşırıq? Real alıcı ilə 6000-ə razılaşırıq. 6000 son yer. Hə, son qiymət 6000. Allah xeyir versin. Sağ ol, çox sağ ol. Arzunuz budur ki, bu gün satasın. İnşallah, sağ ol, çox sağ ol. Allah köməyin olsun. Salam, nələküm. Əleykümə salam. Qardaş, rezidentdirsə, maşınınız haqqında bizə məlumat verin. Qardaş, ili 97-ci ildir. Motor 2.8. Yəni, V abrazındır. Benzindir? Benzindir, bəli. Benzindir, yəni hər bir şey də saz vəziyyətdədir. Yəni, ilinə görə ideal vəziyyətdədir demək olar ki. Yəni, qiyməti də münasib eləyərəm. Yəni, özüm də maşını alıb satan deyiləm deyən, yəni, ikinci bazardır gətirirəm. İstəyən olsa, yəni, razılaşarım. Qiymətdə ki, keçərəm, yəni, problem deyil. Qiymət neçədir? Bəli. Qiymətiniz neçə deyirsiniz? 11700-dir, yəni, deyirəm. 11700 manat deyirsiniz? Bəli, bəli. Yəni, real alıcı olarsa, 700 manat oradan keçmək olar mı? 700 manat baxaram da indi. Baxarıq. Yəni, baxır adamla, alverçi gələcəksə ona satan deyilir. Hə, alverçiyə satmaq istəmirsiniz? Bəli, istəmirəm. Ancaq mən normal, yəni, maşından başı çıxan adama satmaq istəyirəm. Nə vaxtdan maşın sizdədir? İl yarımdır özümdədir. Problemləri çox olurmu? Xeyr, xeyr. Mən heç vaxt yəni budu yolda qoymayıb, yəni özüm sürdüyüm müddət ərzində, yəni stolları tanımayıb, yəni belə də, yəni gündəlik nədirsə, yağınıdır, suyunudur, vaxtı-vaxtında dəyişmişəm, karobkasının yağıdır, beynə kimi yuduzdurmuşam, yəni, benzin filtrinə kimi, benzinlə, nasosuna kimi, hamısını, klapanın saliniklərinə kimi hamısını dəyişib, ürəyim istəyən kimi qoymuşam. Yəqin ki, benzin çox işlətdiyi üçün satmaq istəyirsiniz. Xeyr. Yəni, benzin nə qədər işlədir? Benzin trasda 7.5-7.8 litr işlədir. Şəhərdə 10-11. Hə, mühərrik biraz böyük olduğu üçün dedim, bəlkə çox yox, işlədir. Yox, bunlar 2.4-dən az yandırır, yəni 2.4-üm də olubdur. Bu 2.8-də ondan az yandırır, yəni müqayisədə. Kondisioner peş necə işləyir? Kondisioneri buz kimi, yəni soyutmağına söz yoxdur. İndi yay vaxtıdır, onu sübut eləyəmərəm, yayda indi alan adam yəqin ki, nömrəmi götürər, başımla cavab da verirəm. Keçir də ki, göz qabağında, yəni gəlsin, xoddasın, görsün, istidən dura bilirmi, yoxsa. Baxmaq istəyən hansı rayona yaxınlaşsın, hara gəlsin? Baxan, mən özüm Tərtərdə qalıram, yəni Tərtərə yaxınlaşa bilər, özüm də Bərdəyə kimi yəni gətirə bilərəm. Allah sizi qorusun. Sağ olun. İnşallah. Sağ olun. Satarsınız. Bu günləri sağ olun, çox sağ olun. İzləyicilərimiz də sizə zəng vuranda satın. Çox sağ olun, izləyicilərimizə də. Zəng eləyənə də sağ olsun, zəng eləməyənə də. Çox sağ olsun. Minnətdaram qardaş. Hə, çox sağ olun. Salam, nəleyküm. Əleyküm, əsələm, qardaş. Zəhmət deyirsə, maşınınız haqqında bizə məlumat verin. Maşın, sovet, belə deyəm, rus istehsalıdır, 21.02, elə Lord ildə desək, 0.12 gedir. İl 2004-dür, yaxşı maşındır, motor təzə yığılmışıq. Qadıvoyun heç bir problem yoxdur. Qiymətdə 7200 deyirik. Ayrı bir sualınız varsa, cavablandıra bilərik. Alıb satansız mı, yoxsa? Yox, öz maşımızdır. Nə vaxtdan işlədirsiniz? Avqust ayından özümüzdədir. Nəcəb tez satırsınız, yəni? Pul lazım, onu. Pul lazım, onu yəni. Bilirsiniz, bunları çox adam deyir ki, izləyicilərimizdən daha doğrusu. Neyinirsən, nəyə satır, satmır? Deyirlər ki, Bayırda bazarındakı bütün satanların hamısı alverçidir. Onu da biz dəqiqləşdirmək istəyirik ki, görək... Yox, sənədinə baxanda sənəddə bilinir də, alındığı tarihinə baxdır. Baxan adam bilirsiniz, yəni izləyicilərimiz daha doğrusu, onlar sənədə baxmırlar da, videolara baxırlar. Yəni, biz onu yəni sənədlə də sübut eləyə bilirik ki, nə vaxt alır ki, alıb satan alır, bəli. Alıb satan etibar naməyənin bir həftə 10 gün alıb satır. Bu maşın məndə avqust ayından bəri. Hansı rayonda işlədirsiniz? Ağcabədidə. Maşınızın
Deməli motorunu təzə yığdırmısınız? Bəli, motor təzə yığdırdım. Başqa hansı hissələrində problemlər var? Heç bir hissəsində problem yoxdur. Az öncə maqnitofonun olmadığını gördüm, dediniz ki... Bəli, ustanın yanına qoymuşdum, ustanın yanında onu uğradılar. Ustanın da xəbəri yoxdur. Mən elə başa düşdüm ki, satırsız deyə çıxartmışsınız. Yox, yox, yox. Əstəxəllər. Son qiymət nə olar? İzləyəcəyimiz sizin nömrəni hazırda görürük bir də. Son qiyməti 7200 manata verə bilərsiniz. Bəli, 7000 manata verə bilərsiniz. İlin neçəydi maşınızın? İl 2004-dür. 2004. Bazar hər rəfə baxıram ki, bu qiymətə yəni satsam mən maşın ala bilmirəm, amma pul ehtiyac deyil, ona görə də satıram. Allah özü kömək olsun, sağ ol, Allah xeyir versin. Arzunuz budur ki, bugün satasınız. Sağ ol, Allah razı olsun. Sağ ol. Salam nələküm. Aleyküm, sağ ol. Kardeş, əziyyət deyilsən, maşınız haqqında bizə məlumat verin. Maşın o kadar 2008'dir, motor təzə yığılıb. 4 tane təzə təkər lazımdır, başka hiçbir problem yok. Qiyməti de 3,5. Ne vaxtdan işlədirsiniz bu maşını? 4 ayda aldım. Peşman oldunuz mu? Yok, peşman olmadım. Dostum bunu mənə elə ucuz verdi, aldım ama mənə sərf elə işimə görə mənə böyük maşın lazımdır. Furqonlu maşın, 04 istəyirəm. Dəyişən olsa da 04 ilə dəyişərəm. Hansı rayondan gətirmişsiniz? İngəçevirdən gətirmişim. İngəçevir şəhərindən, Allah gözəl. Qiymət neçə deyirsiniz? Qiyməti 3,5 deyirəm mən, yəni real alıcı olsa razılaşar. 3500 manata deyirsiniz? 3850 özüm üstündür. Motorun yığdırdım, teradok yığdırdım, rulavoy yığdırdım, hər elektrik işçilər, hamısı hərdən keçir. 3000 manat verən olsa zəng vursun mu, yoxsa 3000 manat üçün? Konkretsə hə, zəng vursun. Yəqin ki, zəcəyəm, basınlar hazırlıq. 3-dən aşağı işim zəng vurmasın. Benzin sərfiyyatında deyin? Benzin sərfiyyat 4,5 100-ə. Maşınızda əlavə nə funksiyalar var yəni? Əlavə mən magnetofon salonuna qoydurmuşam. Salona işıq çəkdirmişəm, nə bilim. İçini yığdırmışam da, salonunu yığdırmışam. Xeyir olsun, sağ inşallah bugün satarsınız. İnşallah, inşallah. Çox sağ olun. Sağ olun. Salam, nələküm. Aleyküm. Kardeş, əziyyət deyilsə maşınız haqqında bizə məlumat verir. Maşın 03'dür, 77'nindir. Motor təzə yığılır, 01 motordur, karokka 4'dür, yaxşıdır. Bifirdə biraz səs var. Sürüyü, ömürü yoxdur, heç bir şey yoxdur. Sənətlər qaydasında. Qiymət neçə deyirsiniz? Qiymət 3000 deyir. Hansı rayonla gətirmişsiniz? Şəki. Nə vaxtdan sizdədir maşın? Maşın 4 ay, 5 ay olabilir. Siz nə əcəb tez satırsınız? Pul lazımdır, yenə ehtiyacdır, yenə satırsınız. Alverin eləmirsiniz sizdə? Xeyr. Maşın. Maşınızın kosmetika işlərinə ehtiyac var? Biraz bəzi yerlərində var. Vurmaq da olar, vurmamaq da olar. İli neçədir dediniz maşın? 77. Onda çürük hissələri çoxdur. Çürük, bütün qapı üzüklərdir, kurulu orada, hamısı təzə detallı dəyişiklikdir. Maşının ümumiyyətcə üstündə nəsə qalıb mı zavoddan gələnlərlə, yoxsa hamısı dəyişiklik var? Dəyişiklikdir. Bunlar olar dəyişiklik var. Dəyişiklik, bütün detal dəyişiklik. Motor da neçə dediniz? Motor 01'dir, təzə yığılır. 01'dir, təzə yığılır. Karokka neçədir? 4'dir? 4. Ümumiyyətcə belə getməsində hazırda problem var mı, yoxsa yaxşı gedir? Yox, heç bir problem yoxdur. Allah xeyir versin. Sağ olun. Son qiymət nədir, onu da deyin izləyicilərimiz olsun ki, birdən alan oldu. Son qiymət 300-400 manat çıxarsınız. 300-400 manat çıxarsınız. Allah xeyir versin. Sağ olun. Salamün aleyküm. Aleyküm, salam. Qardaş, əziyyət deyilsə, maşınız haqqında bizə məlumat verin. Buyurun, xoşdur. Maşın 1980'dir. Motor 011 motoru. Karovka 4. Maşında heç bir problem yoxdur. Sənəd bez nomer. Real alıcıya 2600 deyirəm. 2600 manata deyirsiniz? Bəli, bəli. Cüzi endirim nə olacaq? O cüzi nə qədərdir? Bir 300 manat var mı, yoxsa çoxdur mu? 300-ün 3-də 1-i. 3-də 1-i, yəni 100 manat. Bəli, bəli. Nə vaxtda maşın sizdədir? Maşın 5 ildir məndədir. Öz işlətdiyiniz maşınıdır? Bəli, bəli. Hansı rayonda işlədirsiniz? Axs rayonunda. Yaxşı. Deməli, qiymətiniz neçə olur onda sonuncu yeri? Sonuncu yeri 2500. 2500 manata verməyəsiniz. Problemləri nədir? Nə qədər xərc var maşınıdır? Maşının heç bir problemi yoxdur. Kosmetika işləri görülməli. Az para, xırda. Çürüyü, əziyi? Heç bir çürüyü yoxdur, çıxartdırmışam hamısını.
5 yıl. Allah razı olsun, Allah canım sağ olsun. Minnettarım. Çok. Salam aleyküm. Aleyküm əsalam. Zəhmət deyirsə maşınınız haqqında bir də məlumat verin. Maşınımın ili 95-dir, motor 06-dır, karıfka 4-dir. Hamısı bez problemdir. Tüm detalları özünündür, bez detaldır. Yəni sistem, yəni kraska vurulur. Öz adımızdadır, sığortası, teks motoru, hər bir şey düzgün qaydada. 5-8-ə deyirəm, real alıcı ilə razılaşaram qiyməti. Ya bez problem maşındır, pula ehtiyac var deyə satdım, Şəkidən gətmişik. Nə vaxtdan maşın sizdə? 13 ildir məndədir maşın. Yəni sənədlə təsdiq eləyirmi bu 13 ilin sizdə olduğunu? Bəli, bəli, bəli. Yoxsa bəli. Yaxın qohumda olub sonra sizə verir? Yox, yox, bizdədir 13 ildir. Birbaşa özünüzdədir? Bəli, bəli, tek pasportdur, özümüzün adındadır. Yəni bez problem maşındır da, yəni real alıcı ilə razılaşmaq olar. Motorda yağ yemə, yox, yox, 1 gramda motoru, karıfkası. Yoxdur, yox, heç bir şey yox. Heç bir şey yoxdur. Hazırda da heç bir xərç tələb eləmir. Xeyr, xeyr. Göz qabağındadır. 5800 manata deyirsiniz. Bəli, bəli. 4 təkən 4 də təzədir. Zapaskası yaxşı, hər şey var. Orada nə qədər keçmək olar? 5800-dən 800-dən nə qədərin keçmək olar? 300 manat keçmək olar. Hə, 5500-dən. Bəli. Yəni sonu odur. Bəli. Maraqlananlar çoxdur. Yəqin ki, qiymət bahadır deyə baxıb gedirlər, yoxsa nədir? Valla 5300 veriblər səhər. Yəni verməmişəm, 5500-dür fikrim ona görə. 5500 son fikrimiz. Bəli, bəli. Allah xeyir versin qardaşım. Sağ olun, hörmətli olun. İnşallah bu gün satarsınız. Sağ olun, zəhmət çəkdiniz. Sağ olun, canım, sağ olun. Sağ olun. Şükürdür. Maşınıdır, sağ kırılası dəyişir, yetkədir. 2010'un maşını sağ kırılo dəyişilir. Qiymət neçə? 7000 manata deyilsin. Maşın nə vaxtdan sizdədir? 23 ay. Hansı rəvində işlədir siz? Maşında başqa nə problem var? Yəni motordur, karıbdadır, disperdir. Bez problem maşında. 45000 manat var. 45000? Original problemdir. Bu 7000 dediğin sondur mu yoxsa biraz aşağısı var mı? Aşağısı olacaq. Əsas odur sizinlə əlaqə saplasınlar. Allah xeyir ver. Buyur əmi. 11-dir qardaş, 5 detal maşındır. Qiymətdə 8-2-dir. İli 2011-ci ildir. Bəli, bəli. 8200 manata da deyirsiniz. Bəli, bəli. Təkərlər də təzədir. Nələr var maşınızın? Məlumat verin, nə bilim. Maşında problem yoxdur qada bu oyunda. Rokkanım qazlar, hamı təzə yığılır. Belə rokkanım təzə yığılır. Bir göz qabağında olan maşındır. Neçə vaxtı maşın sizlədir? 2-3 ay olur. 3-4 ay ola deyirik. Alıb satarsınız mı? Yok, yok. Öz kapı maşında, onun maşında. Hansı rayonuna getirmişsiniz? Bunu Ağdam rayonuna. 4-1 kasabasında olur. Deməli, son qiymət dediniz neçə olar? İzləyicilərimiz nömrənizi görür hazırda. Valla da onu alan dərdə, ben bunun son yeri 8000. Sonu 8-də deyirəm. Evet, evet. Allah bazar versin. Sağ ol. Çəkəri var təzələ. Qada oyunda problem də yox. Yəni heç bir dərsiz hazırda problemi yox. Yox, yox, yox. Heç. Göz qabağında. Çəkəri adam təzələdir. Amma ötən dəfə bir nəfər bazarda çəkiliş elədi. O deyir ki, nə qədər desələr də maşını alandan sonra xərc çəkirsən. Yox, yox, buna xərc çəkirən yox. Heç. Öz qapın var. Baxanlar da var. Pul verən var mı yoxsa? Yox, var. Bu 2011'dir bu.
Sonra 8-2'ye değil, indi aşağı yukarı satayım. Sağ ol kardeş. Salamın aleyküm. Aleyküm salam. Kardeş, zehmet değilse maşınız hakkında bize məlumat verin. Maşın valla ili 99'du. Konya salonunda 2 motordu, avtomat karakadı, 900'e deyirəm. Markası necə gedir maşınların? 99 elə ki, Opel Astra C. Opel Astra C gedir. Hə. Full salonda bunları? Full salon, Konya salonda. Qiymət necədir? 900'e deyirəm qədər. 9300 manat. Yəqin ki, o 300 manatı keçmək olar yoxsa? Hə. Çox keçmək olar. Hə. Alıcı olsa keçərik. 2 də motordu. Əsas odur sizinlə alaqası. Remenin zadında dəyişmişəm. Yəni, çox sağ ol. Bəs mühərrik benzindir mi yoxsa? Benzindir, benzin, hə. %8 yandırır. %8 litr yandırır. Bəli, bəli. Kondisioner var mı bunlarda? Kondisioner, hər şey işləyir, hər şey. Keçin necədir, istilik var? Super, super. Hər şey də normaldır. Nə vaxtdan sizdədir? Harca bir iki ildir, mən nədir eləm ki. Yəni sənətlə təsdiq edir mi sizdə olduğunu? Bəli, bəli. İzləyicilərimiz deyir, çox alverçidir, onun üçün... Yox, yox, alverçidir, çox... özüm musiqiçiyəm. Hə, yəni, toyla əlaqədar indi bir satın biraz imkansızlıq deyirəm ki, ona görə satırıq verib biraz yüngül varı maşınlarına mövcud xaltır eləmək. Hə, bak, yaxşı. Hə, gül kimi maşındır, bak, Koya salon, multirol, Allah hamd olsun, yəni... Baxmaq istəyən hansı rayona gəlsin? Bərdə məndə. Elə burada Bərdədəsiniz. Hə, Bərdə. Çox gözəl. Çox sağ Allah xeyir versin, Allah razı olsun. İnşallah bu günlərim satarsınız. Çox sağ olun, mədənim, çox sağ olun. Allah razı olsun sizdən de. Sağ olun. Azərbaycan xalqına salam olsun burada. Bərdənin maşın bazarıdır bura. İli 2001-dir. Motor 03, Karovka 5, difer yaxşı. Saz vəziyyətdə. Allah yaxşı klientin 7-sə satarıq, gedər. 4-8-sə də deyirəm, balan olsa razılaşarıq. İnşallah, inşallah. İnşallah. Maşın neçə ildir sizdədir? 2 ildir. Öz işlətdiyim, öz adımız olan maşın. Hansı rayonun ərazisində işlədirsiniz? Bərdə rayonu Füzuli küçəsi. Hə, çox gözəl. Necə maşındır? Maşınızın zəif cəhətləri nədir? Valla, da indi 2001 maşındır, zəif cəhəti yoxdur. Krasdalı maşındır, təkərləri yaxşı, karofkası, motoru, diferi, akumulator. Yəni, bir dənə şofir lazımdır. Dəyərli şofir. Yəni, yaxşıdır deyirsiniz maşınızın səstəyəniyyəsi? Bəli, bəli, qardaşım, bəli. Qiymətdən 4800 manat? Bəli. Sondur mu yoxsa o 800-dən nə qədər keçmək olar? Yox, ondan da 200 keçərik, 4-6-ya verərik, alan olsun inşallah. 4600. Ya. Allah xeyir versin. Sağ ol, çox sağ ol qardaşım, sağ ol. Maşınımız hələ 2014-dür, 2017-dən də özümdədir. 10500-ə deyirəm, inşallah bazar yaxşıdır, satar. Hansı rayona gətirmisiniz? Beyləqan rayonu. Hə, Allah yaxşı. Bunlar da öndə, arxada ikisi də, yəni işlək vəziyyətdədir. Bəli, bəli. Bəli, 4 deyin vaxtı, qabağa qoşanda 4 deyin vaxtı işir. Nə vaxtdan deyirsiniz işlədirsiniz maşını? Bəli. Neçə vaxt maşın sizdədir? 2017-dən məndədir maşın. Hə, laf yaxşı. Tex pasportda uzadır maşın. Tex pasportda uzadır maşın. Hə, çox gözəl. Mühərrikdir, karofkadır, necə vəziyyətdədirlər? Superdir, səs yoxdur, hər şey öz qaydasındadır. Yəni, problemsizdir. Xərcləri nə qədərdir? Yəni, nəyə düzəlməlidir maşın? Xərci yoxdur. Hazır vəziyyətdə olan maşındır. Özümün maşındır, saz vəziyyətdədir. Qiymət nədir? 10500. Real alıcılar olsa, nə qədər indiriminiz olar? İndirmək olar, 9500-a da vermək olar. 9500 manata vermək olar. Allah xeyir versin, qardaş. Sağ olun, Allah xeyir versin. Artımız budur ki, bu günlərim satıb gedəsiniz. İnşallah, Allah köməyə olsun. Qardaşımızın deyəsən bizə sözü var. Buyur qardaş, eşidirik sizdə. Buradan bacanağı mübadətə salam deyirəm. Harada yaşayır mübadət? Bərdədə. Bizdən də salam olsun. Sağ ol, sağ ol. Salam aleyküm. Aleyküm salam. Qardaş, əziyyət deyilsən, maşınınız haqqında bizə məlumat verin. Maşın haqqında belə də 1.5 motordur, cellidir. Yəni, yanacağı sərfəli. Hər bir şeydə, yəni, noldan yığdırmışam. Təkəridir, belə də otdur, hamısı yığılıqdır. 2012-dir idi. İli 2012. 12-nin axırıdır, daha doğrusu. Bura, bu hansı ölkənin istehsalıdır? Koreya və Kitaydır da, Koreya. Koreya ilə Kitayın birgə yığdırmışam. Bəli, bəli. Əvvəldən də özümüzdə olubdur.
Yani sıfırdan sizde? Sıfırdan özümüzde. Sənət təsdiq eləyir mi bunu? Bəli, bəli. Nə qədər xərc var maşınızın? Nələrində problem? Bir dənə maşın, bir dənə problem oldu ki, çöl izbor kras qeyd yazır. Başqa heç bir problem yox. Benzin nə qədər yandır deyirsiniz? Benzin 6-6 yarım belə. Bunlarda difer sistemi yoxdur? Yoxdur difer. Ön çəkir? Ön çəkir. Karabka, mexanika? Karabka, mexanikadır. Neçə diskoruz? Diskoruz 5-dir. Motor da 1-5-dir. Hər bir şeydə normal, hamısı da işləyir. Hansı rayonda işlədirsiniz maşını? Bərdədə. Bunun ustası necədir? Ustası da var belə. Əvvəllər idi ki, o belə zapsasladı. İndi zapsas da eyni qədərdir, çoxdur. Hətta Bərdənin özündə də çoxdur. Bakıda daha çoxdur, Bərdənin özündə də var. Yəni alan adam problem çəkməyəcək? Yox, yox, çəkməyəcək. Qiymət neçədir? Qiymət 7-yə deyirəm, razılaşma yolu var. Belə götürəndə 1.11 qiymətinə deyirəm. Nə qədər oradan keçmək olar? 500-600 manat keçmək olar mı yoxsa? Düzəlişər, qiymətdə düzəlişər. Əsas odur sizlə əlaqə saxlasınlar. Əlaqə saxlasınlar, düzəlişər. Allah xeyir versin. Dur qardaş. 87 maşınındır. Qutalan qiyməti 4200-ə deyirik. Yəni alıcı olsa razılaşmaq olar yenə də. Necə maşındır? Mühərrik nə deyirik? Mühərrik 011-dir, Karovka 4-dir, səs yoxdur, difirdinə də. Xada boyunda da səs küyü yoxdur, yəni harada istəyir yox ada bilər, yəni daşlıqdır belə, daşlığa sür elə maşındır, yəni səs küyü varsa yenə də razılaşaram ona da. Yəni, prosesi sadəcə olaraq satıb niv almaq istəyirəm. Yəni nivadır məqsədimiz, onu da satıram bunu da. Yəni, 9 aydır maşında, mənim nədir? Özümün adı, özümün adınadır, yəni şəxs özümün adına işə, evə belə gündə evçi deyək 3 kilometr, 5 kilometr yol sürülür gün ərzində. Hasranın ərazisində işləyirsiniz? Şəki şəhərində sürürəm. Şəkinin özündə oluram elə. Şəkinin özündə oluram. Yəni özüm işə ev ancaq sürürəm belə. Vəssalam. Qiymət neçə deyirsiniz? Qiymət 4200 manatdır. Razılaşmaq olar yenə də. 4200 manatdır. Aşağı yerdə var. Aşağı yerdə var, bəli. Razılaşmaq olar. Yəni, Allah xeyir versin. Arzumuz budur ki, bu günlərim satıb gedəsiniz. Amin, inşallah. Uğur sağ olun, var olun, can olsun, sağ olsun, çəkiliş aparmanıza görə çox sağ olun, sizin istəyirəm, YouTube-da da izləyirəm, baxıram, yəni xoşum gəlir, iki gün ki, alverizat, yəni gedir belə, bazarda olmasa da deyək, televiziya vasitəsindən, internet vasitəsindən, yəni belə gedir. Bazara gələ bilməyənlər, o vasitəyində, yəni alıb baxa bilirlər. Bəli, bəli. Təşəkkür edirəm. Çox sağ olun, əlim, sağ olun. Salamünaleyküm. Zəhmət deyirsə, maşın saxtında məlumat verirdiniz. Maşınımız valla 2008-ci. Dəyişən yeri yoxdur. Belə də ki, yəni tam hazır maşındır, normal. Neçə ildir sizdədir? Bir xeyli olar. İlin dəyək bilmirəm amma var. Biraz var. Sizdə oldu o da yəni. Hansı rayonda işlədirsiniz? Bərdədə. Motordu, karabukadı, diferdi, necədir? O, samsı çiçək. Motoru nədir? Motoru 06. Karabukadı neçə skor? Karabuka 5. Problemi də deyirsiniz, yoxdur. 5 bir problemi. Bəzən izləyicilərimiz, bəzən də burada almaq istəyənlər deyir ki, maşın nə qədər desələr də bazardan çıxardığından sonra pul qoyuruq maşına. Yox, qardaş, buna pul qoyuruq. Pul bəlkə benzin tökülsürür. Yox, yəni xərclərin deyil. Xərc ehtiyacı yerləri. Qiymət neçədir? Qiymət 7200. 7200 manat. Real alıcı ilə neçə ilə razılaşmaq olar? 5 aşağı düzəlişmək olar. Əsas odur ki, sizlə əlaqə saxlasınlar. Bəli. Uğur olsun qardaşım. Çox sağ olun. İnşallah bu günlərin bazarda satarsınız. Çox sağ olun, çox sağ olun. Bərdə maşın bazarına çay satırıq. Yəni çayımız gözəldir, gəlin bizə çay alın. Sağ olun. Maşını Avropadan özüm gətirmişəm, yaxşı maşındır, Probek 170 min, 1.4 turbo dizel.